Rusiya sülh məramlılarının Azərbaycan toponimlərinin adını tərif edərək separatizmə dəstək verməsi düzgün deyil. Milli Məclisin bugün keçirilən plenar iclasında millət vəkilləri Rusiya Müdafiə Nazirliyinin rəsmi internet səhifəsində dərc olunan məlumatlarda yaşayış məntəqələrimizin adlarının uydurma erməni toponimləri ilə qeyd olunmasına münasibət bildiriblər. Millət vəkili Sahib Aliyev son günlər Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi ərazilərdə ermənilərin təxribat törətdiyinə diqqət çəkib. Plenar iclasda gündəliklə olan məsələlər də müzakirə olunub. Yol hərəkəti haqqında qanun layihəsinə dəyişikliyin müzakirəsi zamanı Kamal Cəfərov moped sürücülərinin törətdiyi qəzalara diqqət çəkib. Plenar iclasda siyasi partiyalar haqqında yeni qanun layihəsi müzakirəyə çıxarılıb. Qanun 6 fəsil və 30 maddədən ibarətdir. Layihəyə əsasən, dövlət qeydiyyatına alınması üçün siyasi partiyanın azı 5000 üzvü olmalıdır. Qanun layihəsi səsvermeye çıxarılaraq birinci oxunuşda qəbul edilib.